Vətən müharibəsində şəhidlik zirvəsini ucalan qəhrəmanlarımızın övladları üçün qaliblər düşərgəsi fəaliyyətə başlayıb. 25 rayondan Bakıya qonaq gələn 13-14 yaşlı uşaqlar yay tətilini Şüvəlanda keçirəcək. Onların 13-14 yaşları var. Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən qəhrəman vətən övladlarının yadigarlarıdır. Şəhidlik zirvəsinə ucalan qəhrəmanların övladları üçün qaliblər düşərgəsi fəaliyyətə başlayıb. Məqsəd onların intellektual və emosional inkişafına dəstək vermək, yay tətilini daha da maraqlı və yadda qalan etməkdir. ...14 gün davam edəcək düşərgədə əyləncəli və intellektual oyunlar, idman və incəsənə sahələri üzrə dərslər təşkil olunacaq. Tanınmış ictimai nüfuzlu şəxslərlə, yüksək vəzifəli şəxslərlə, tanınmış simalarla görüşləri, səmimi söhbətləri olacaq, idman yarışları olacaq. Azərbaycanımızın müxtəlif mədəniyyət abidələrinə, tarixi yerlərinə səfərləri təşkil olacaq. Ümumi olaraq məqsəd ondan ibarətdir ki, bu balalarımızın deməli, yay tətilini səmərəli keçirmək və onların intellektual və emosional inkişafına tövbə vermək, dəstək olmaq. Şüvəlan qəsəbəsində təşkil olunan qaliblər düşərgəsində 25 rayondan 13-14 yaşlı 76 uşaq iştirak edir. Qəhrəman ataların övladlarını 50-dən çox könüllü müşayiət edir. Düşərgə dövlət qurumları, özəl sektor və qeyri-hökumət təşkilatlarının birgə səyi nəticəsində ərsiyə gəlib. Zümrüd Tahir qızı, Rahil Bəhluzadə, ATV Xəbər.